إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله صلوات الله وسلامه عليه وعلى آله وصحبه أجمعين. أما بعد، محترم مسلمانlar، bugündən Allahın izni ilə növbəti bir kitabın oxunuşuna başlayırıq və bu kitab da artıq mədrəsəm layihəsi çərçivəsində oxuduğumuz dördüncü kitab olacaq. İlk üç kitab əqidə mövzusunda idi, bu kitab isə sira mövzusunda, yəni Peyğəmbərimizin sallallahu aleyhi və səlləm həyatı barədə olacaq. Və birbaşa kitaba keçmək istəyirəm və şərhçinin Şeyx Abdurazaq Əlbədrin müqəddiməsini oxumaq istəyirəm və bu müqəddimədə kitabın adı da, onun müəllifi də və nədən ibarət olduğu mövzusu və s. hamısı qeyd olunacaq inşallah. Və Bismillahirrahmanirrahim, müqəddimətü şərh, şərhin müqəddiməsi. Elhamdülillahi rabbil alamin ve eşhedü en la ilaha illallah vahdehu la şerike leh ve eşhedü enne Muhammeden abduhu ve resuluhu sallallahu ve sellem aleyhi ve ala alihi ve ashabihi ecmaîn. Amma ba'd. Şeyh Abdurrazak, Allah onu korusun, Allah hamd edəndən sonra, Peygamber sallallahu aleyhi ve sellem salavat deyəndən sonra sözünə başlayaraq deyir: فَإِنَّهُ لَا يَخْفَ عَلَى كُلِّ مُسْلِمٍ مَا لِدِرَاسَةِ سِيرَةِ النَّبِيِّ عَلَيْهِ الصَّلَاةُ وَالسَّلَامِ مِنْ فَائِدَةٍ عَظِيمَةٍ وَأَثَرٍ مُبَارَكٍ وَثِمَارٍ كَبِيرَةٍ تَعُودُ عَلَى الْمُسْلِمِ فِي دُنْيَاهُ وَأُخْرَى. Deyir ki, heç bir müsəlmana gizli deyil ki, Peyğəmbər sallallahu aleyhi ve sellemin sirasını öyrənmək müsəlmanın dininə və ahirətinə çox böyük faydaya və mübarək bir, bərəkətli bir əsərə, təsirə və böyük səmərələrə malikdir. Yəni, siranı öyrənmək müsəlman üçün çox mühümdir, ona çox böyük faydaları vardır. Və siratuhu aleyhi salatu və sələm hiyə ə'taru siratin li əzkəl ibadi səriratən fə hiyə siratu imamil müttəqinə və qudvətin nəsi əcməin və seyyidi vələdi Ədəmə əcməin salavatullahi və sələmü aleyh. Və deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellemin sirası ən gözəl, ən ətirli siradır. Məxluqların, qulların ən təmizinin belə deyir, sirasıdır. Və o imamların, daha doğrusu müttəqilərin imamı, hər insan, hər bir insanın, bütün insanların nümunəsi, örnəyi və bütün Adəm övladlarının seyyidi, ağası olan bir kəsin sirasıdır. Peyğəmbərimizin sallallahu aleyhi ve sellemin sirasıdır. Və dirasətü siratihi sallallahu aleyhi ve sellem hiyə dirasətü sirati mən cəaləhu Allahu subhanahu ve teala lil'ibadi usvətən. Deyir ki, və bu sira, Peyğəmbər sallallahu aleyhi ve sellem sirası hansı siradır? O kəsin sirasıdır ki, onu Allah Teala bütün qullar üçün nümunə seçib. كما قال الله سبحانه وتعالى لقد كان لكم في رسول الله أسوة حسنة لمن كان يرجو الله واليوم الآخر وذكر الله كثيرا. الأحزاب سورة 21 آيات الله تعالى buyurur ki, sizin için Allah'ın Resulunda güzel bir örnek vardır. O kəs üçün ki, o Allah'a ve ahiret gününe ümid edir və Allahı çoxlu zikr edir. Yəni, hər bir mömin, hər bir müsəlman üçün Peyğəmbər sallallahu aleyhi ve sellem ən gözəl nümunə, ən gözəl örnəkdir. Və hiyə tuəmmiqu məhəbbətəhu fil qalb. Siranı öyrənmək qəlbdə Peyğəmbər sallallahu aleyhi ve selləmə olan məhəbbəti nəyir? Daha da dərinləşdirir. Və tuvəssiu məsahətəhə fil fuad. Və qəlbdə Peyğəmbər sallallahu aleyhi ve sellemin sevgisinin yerini böyüdür. Qəlbində əvvəl az idisə, Peyğəmbər sallallahu aleyhi ve sellemə məhəbbət az idisə, o yer az idisə, indi o yer böyüyəcək inşallah.
وقد قال عليه الصلاة والسلام: لا يؤمن أحدكم حتى أكون أحب إليه من والده وولده والناس أجمعين. Peyğəmbər sallallahu aleyhi ve sellem Buxari və Müslimin rivayət etdiyi hədisdə buyurur ki: sizdən biriniz məni öz valideynindən, öz övladından və bütün insanlardan daha çox sevməyincə iman etmiş olmaz. Yəni, kamil imana sahib olmaz. وَلَهَا أَثَرٌ عَظِيمٌ عَلَى الْعَبْدِ فِي تَحْقِيقِ الْاِقْتِسَاءِ وَالْاِقْتِدَاءِ بِهِ صَلَوَاتُ اللّٰهِ وَسَلَمْ عَلَيْهِ. Və siranı öyrənmək insana Peyğəmbər sallallahu aleyhi ve selləmə iqtida etməyə, yəni onun ardıca getməyə, onu özünə nümunə götürməyə çox böyük təsir edir, çox böyük kömək olur. لأن الاقتداء به صلوات الله وسلامه عليه فرع عن العلم بهديه والمعرفة بسيرته صلوات الله وسلامه عليه. Deyir, çünki Peyğəmbər sallallahu aleyhi ve selləmə iqtida etmək, ona tabi olmaq, onun yoluyla getmək, onu barədə elmivin olmasının, onun yolu barədə elmivin olmasının nəticəsidir. Ondan doğan bir şeydir. Həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellem sirası barədə bir məlumatın olmasının nəticəsidir. Yəni sən əgər bilmirsənsə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem nə edirdi, necə edirdi, necə yaşayırdı, əxlaqı necə idi, əməlləri nə idi, əgər bunu bilmirsənsə, onu özünə necə nümunə götürə bilərsən, ona necə tabi olub, onun yolu ilə necə gedə bilərsən, əgər sən o yolu bilmirsənsə. Aydındır. وَلَقَدْ كَتَبَ أَهْلُ الْعِلْمِ قَدِيمًا وَحَدِيثًا نَثْرًا وَنَظْمًا وَبِتَوَسُّعٍ وَبِاقْتِضَابٍ فِي سِيرَتِهِ صَلَّى اللَّهُ عَلَيْهِ وَسَلَّمَ كِتَابَاتٍ نَافِعَةً وَمُؤَلَّفَاتٍ قَيِّمَةً. Deyir ki, şeyh deyir ki, və deyir, İslam alimləri, yəni elm əhli, o keçmiş vaxtda da, indiki vaxtda da, istəyir nəsr formasında olsun, istəyir şeir formasında olsun, istəyir geniş olsun, istəyir ixtisarla olsun, Peyğəmbər sallallahu aleyhi ve selləmin sirası barədə çox faydalı və qiymətli kitablar yazmışdılar. وَمِنْ هَذِهِ الْكِتَابَاتِ كِتَابَاتٌ قُصِدَ فِيهَا الْاِخْتِصَارُ وَالْاِيْجَازُ وَعَدَمُ التَّوَسُّعِ وَالْاِطْنَابِ لِتَكُونَ مَدْخَلًا وَمِفْتَاحًا لِلْمُبْتَدِئِ لِيَتَوَسَّعَ مِنْ خِلَالِهَا فِي هَذَا الْعِلْمِ الْمُبَارَقِ. Bu kitablardan elələri var ki, müəllifləri bu kitablarda ixtisar eləməyi qəsd ediblər. Yəni, müxtəsər yazıblar kitabı. Genişlikdən və yəni uzunçuluqdan qaçıblar. Və bu da nə üçündür? Qoy təzə başlayan, siranı öyrənməyə təzə başlayan tələbə bu elmdə geniş, yəni elmə başlamamışdan əvvəl, dərinə getməmişdən əvvəl qoy bu kitablar onun üçün bir açar, bir giriş olsun. Və beynə əydinə mənzumətun nəfiə. Və bizim qabağımızda faydalı bir şeir mənzumə vardır. Və urcuzətun tayyibə. Və gözəl bir urcuzə vardır. Urcuzə qəsidə deməkdir, şeirdir və şeirin bir formasıdır. Qəsidə sadəcə məna yaxınlığına görə biz buna qəsidə deyirik. Urcuzə racəz bəhrində olan şeirə deyilir. Bizdə Azərbaycan dilində də bu var. Kim ki ədəbiyyatla maraqlanır, rəcəz bəhri. Həmən bu rəcəz bəhri ərəb bəhirlərindən biridir və məşhur bəhirdir. Bir çox şeirlər bu bəhrdə yazılıb və bu şeir də məhz bu rəcəz bəhrində yazılıb. Ona görə də ona urcuzə deyilir. Biz ona, yəni, hamı başa düşsün deyənə qəsidə kimi deyə bilərik. Ancaq, yəni, bilmək lazımdır ki, bu bəhrin adından götürülüb. Rəcəz bəhrinin adından götürülüb və buna urcuzə deyilir. Fi sirati nəbiyinəl-kərim aleyhissalatu vəssəlam. Və bu urcuzə, bu şeir, bu qəsidə də Peyğəmbər sallallahu aleyhi ve selləmin həyatı barədə, sirası barədədir. Sələkə fiyhə nazimuhə məsdəkəl ixtisari və ədəmil basdı və itnəm. Müəllif şeiri yazan bu şeirdə ixtisar və uzatmamaq yolunu seçib. Fəhiyə fi miəti beytin fəqat.
və bu şeir yalnız 100 beytdən ibarətdir. 100 beyt əslində şeir üçün ərəb dilində balaca həcm sayılır, kiçik həcm sayılır. Binav min səlisin və əbiyyətin ədbə, müstəvibətən likəsirin min ümməhəti məvduəti sirətin nəbiyyil kərim, salavatullahi və səlamu aleyh, bi ibaratin cəmilə və kəlimətin səhlə və əlfazın vadıhə. Və bu şeiri vəsf eləyərək, şeyx onu yəni gözəl tərtibli, gözəl şeirdən ibarət olduğunu, gözəl beytləri olduğunu, həmçinin siranın ən əhəmiyyətli, ən ana mövzularının bir çoxunu əhatə etdiyi barədə bizə bildirir və deyir ki, bu şeirin, bu qəsidənin ibarələri, yəni cümlələri, gözəl sözləri, ləfzləri asan və aydın belə bir şeirdir bu. وقد قرأت هذه المنظومة على الوالد حفظه الله سبحانه وتعالى ومتع به ونفع بعلمه فأعجبه كثيرا استيعابها وسلاستها وجمال ألفاظها وكلماتها. فشيخ عبد الرزاق deyir ki, mən bu şeiri, bu qəsidəni atama oxudum. Atası da bilirsiniz ki, böyük alimdir, Allah onu qorusun. Və Mədnənin mühəddisi Şeyx Abdülmühsin İbn Həməd Əl-Əbbəd, Şeyx Abdülmühsin İbn Həməd Əl-Bədr Əl-Əbbəd, Allah onu qorusun və şeyx də öz atasına bu şeiri oxuyub və atasının bu şeir çox xoşuna gəlib, bu qəsidə çox xoşuna gəlib və nə xoşuna gəlib, məhz bunun bir çox mövzuları əhatə etməsi və şeirinin, yəni nazminin gözəlliyi və həmçinin sözlərinin, kəlmələrinin gözəlliyi şeyxin çox xoşuna gəlib. Və qalə və şeyx Abdülmühsin deyib ki, Mənzumətun cəmilətun və müstəqibətun məə vəcəzətihə kəthirən min əhdəsi sira. Deyir ki, bu gözəl bir mənzumədir, gözəl bir qəsidədir və ixtisar olunmağına baxmayaraq, yəni müxtəsar olunmağına baxmayaraq, siranın bir çox hadisələrini özündə əhatə edir. Və sonra şeyx deyir ki, şeyx Abdurrazaq deyir ki, وَقَدْ عُرِفَتْ بِالْعُرْجُوزَةِ الْمِئِيَّةِ لِقَوْلِ نَظِيمِهَا رَحِمَهُ اللَّهِ فِي خَاتِمَتْهَا وَتَمَّتِ الْعُرْجُوزَةُ الْمِئِيَّةِ فِي ذِكْرِ حَالِ أَشْرَفِ الْبَرِيَّةِ. Və deyir ki, bu qəsidə Urcuza Mi'iyyə adında, yəni yüzbeytli qəsidə adı ilə məşhurdur. O da nə üçün? Çünki müəllif bu şeirin, bu qəsidənin sonundakı, ən sonunda bu beytləri gətirir ki, artıq yaradılmışların ən şərəflisinin halı barədə olan Urcuza, yəni Urcuza Mi'iyyə, yəni 100 beytli qəsidə tamamlandı. Və fikir verirsiniz, burada kitabın sanki adını bizə bildirir ki, yaradılmışların ən şərəflisinin halı barədə 100 beytli qəsidə. Və nazimuhə ələmun min ələmi əhl-i sünnə. Və kitab barədə, kitabın adı barədə danışdıqdan sonra şeyx keçir kitabın müəllifi barədə və deyir ki, bunu yazan, bu qəsidəni yazan Əhl-i Sünnənin alimlərindən bir alim və imamun min əimməti əhlil ilm, elm əhlinin imamlarından bir imam, mərufun bi kitabatihil qayyiməti və müəlləfatihin nafiəti və ləsiyyəmə kitabuhu şəhir şərhül əqidəti təhaviyyə və huvə kitabun azimun nəfi kəbirul fəidə. Və deyir ki, bu müəllif qiymətli və faydalı kitabları ilə, əsərləri ilə tanınır və xüsusən də ən məşhur kitablarından biri də Təhaviyyə əqidəsinin şərhi kitabıdır və bu çox əzəmətli faydaya malik olan, çox faydalı bir kitabdır. Və huval imamul qadiyyü Ali ibn Ali ibn Muhammed İbn-i Əbil-İz, Əl-Dimeşqi, Əl-Hənəfi, Əl-Mütəvəffə sənətə 92 və 700 lil-Hicra. Və bu da kimdir?
İmam Qazi Əli İbn Əli İbn Muhammed İbn Əbil-İz Əd-Dimeşqi Əl-Hənəfi Hicrətin 792-ci ilində vəfat etmişdi. Və ərəb dilində oxumaqla maraqlanan qardaşlar üçün adını bir daha düzgün və öyrəniləsi belə deyək formada oxuyum ki, Ali ibn Ali ibn Muhammed ibn Əbil-İz Əd-Dimeşqi Əl-Hənəfi. Sonra keçək davam eləyək və deyir ki, وَقَدْ نَشَأَ رَحِمَهُ اللّٰهُ مُنْدُ صِغَرِهِ نَشْأَةً عِلْمِيَّةً فِي بَيْتِ عِلْمٍ وَدِينٍ وَفَضْلٍ Deyir ki, müəllif İbn Əbil-İz kiçik vaxtından elm, din və fəzilət evində böyüyüb başa çatmışdır. فَتَرَبَّ عَلَى الْعِلْمِ وَحُبِّ الْعُلَمَاءِ وَتَلَقِّ الْعِلْمِ Və o, elm üzərində, alimləri sevmək və elm tələb etmək üzərində tərbiyə olunmuşdur. وَاسْتَفَادَ مِنْ أَئِمَّةِ عَصْرِهِ وَمُحَقِّقِهِ زَمَانِهِ Və öz əsrinin imamlarından və zamanının mühəqqiqlərindən, yəni təhqiq əhlindən, təhqiqatçılarından faydalanmışdır. وَمِمَّنْ اِسْتَفَادَ مِنْهُمْ Əl-İmam ibn Kəthirin rəhiməhullah və onun faydalandığı kəslərdən, alimlərdən İbn Kəsiri, İmam İbn Kəsiri qeyd etmək olar. Sahibul kitabatil metinatil muhaqqaqati fissirati və tarix və İbn Kəsir, biz onu təfsirin müəllifi kimi tanırıq, çoxu onu elə tanısa da, onun tarix və sira barədə də çox böyük, çox faydalı kitabları var. وَقَدْ اِسْتَفَادَ مِنْهُ بْنَ بِلْعِزْ كَثِيرًا Və İbn Əbil-İz ondan çox faydalanıb. وَنَقَلَ عَنْهُ فِي مَوَاضِعَ مِنْ شَرْحِ الْعَقِيدَةِ الطَّحَوِيَّ Və ondan o, bayaq dediyimiz kitabında, Tahaviyyə Aqidəsinin şərhində çox nəqillər eləyib. وَيَقُولُ فِي كُلِّ نَقْلٍ شَيْخُنَ الشَّيْخ عِمَادُ الدِّينِ İbn-i Kəthir Və bu nəqillərdə onu öz şeyxi olaraq adlandırıb. Şeyximiz, şeyx İmaduddin İbn Kəsir. Fəhvə tələqqə aleyhi və istəfədə minhu. Ondan elm tələb eləyib, elm götürüb və ondan faydalanıb. Və mə yəb'udu ən təkunə hədihli manzumətu xulasatən limə kətəbəhu ibn Kəsirin rəhiməhullah fi sirəti rəsulü sallallahu aleyhi səlləm və qəd yüstəşəffu hədə min qavlihi fi matlaihə. Və Şeyx Abdurazaq deyir ki, və uzaq deyil ki, yəni ehtimal olunur ki, mümkündür ki, bu mənzumə, bu qəsidə məhz İbn Kəsirin Peyğəmbər s.ə.v. sirasında yazdığı bir kitabın xülasəsi olsun. Və deyir ki, bu hardan sezilir? Niyə görə bu ehtimala, bu belə deyək, fikrə gəlib şeyx? Çünki kitabın, demək, şeirin Bu qəsidənin əvvəlində müəllif İbn Əbil-İz deyir ki, وَبَعْدُ هَا كَسِيرَةَ الرَّسُولِ مَنْظُومَةً مُوْجَزَةَ الْفُصُولِ Fikir verin, deyir ki, budur Peyğəmbərin elçinin sirası nəzm halına, şeir halına salınmış və fəsilləri ixtisar olunmuş. ومن المعلوم أن شيخه ابن ومن المعلوم أن شيخه ابن كثير رحمه الله له في السيرة كتاب قيم نافع اسمه الفصول في سيرة الرسول صلى الله عليه وسلم. Deyir ki, məlumdur ki, onun şeyxi İbn Kəsirin sira barədə, Peyğəmbər sallallahu əleyhi və səlləm həyatı barədə məşhur, qiymətli, faydalı bir kitabı var. Adını nə qoyub? Al-Fusul fi Siratir Rasul. Peyğəmbərin sallallahu əleyhi və səlləm sirası barədə fəsillər. Aydındır, hardan oxşatdı, hardan bu qənaətə gəlib ki, ola bilər. Yəni, Şeyx Abdurazaq bunu yəqinliklə demir, cəzmlə demir ki, o kitabın xülasəsidir. Sadəcə deyir ki, İbn Kəsir onun şeyxi olduğuna görə, başqa kitablarında da İbn Kəsirdən çox nəqillər etdiyinə görə, ola bilər ki, Bu mənzuməsi də İbn Kəsirin kitablarından, Sira barədə kitablarından bir kitabı
bir kitabının xülasəsidir. Yəni o kitabı götürüb, onu ixtisar eləyib, şeir halına salıb və yeni bir kitabı yazıb. Yeni bir şeir yazıb. Ola bilər. Və bunu da bir daha da möhkəmləndirən nədir? Çünki adında da sanki şeirin əvvəlində o kitaba işarə edir. Əl-Fusul kitabına. Yəni fəsillər. Peyğəmbər (s.ə.s.) həyatından fəsillər. Və ona görə də öz şeirində də deyir ki, Manzumə mucizətül fusul. Manzumətə mucizətül fusuli. Yəni, fəsilləri ixtisar olunmuş qəsidə şeir. Aydındır. Allah bilir, hər bir halda istəyir o kitabın xülasəsi olsun, ixtisarı olsun, istərsə də yeni bir özündən yazdığı bir şeir, bir kitab olsun, hər bir halda bu kitabın əhəmiyyətindən və faydasından heç nəyi aşağılamır. Və sonra şeyx bu kitabın əlyazmaları barədə danışır, neçə nüsxəyə, hansı əlyazmalara və harada rast gəlib, haradan yığıb və bu kitabın üstündə necə işləyib, əlyazmaların üstündə necə işləyib və bunu biz, məncə, oxumağa böyük bir ehtiyacımız yoxdur. Lakin bunu demək olar ki, əvvəlcə şeyxin bu kitabı dərslər, səsli dərslər formasında olub. Şeyx bunu səsli şərh eləyib. Ondan sonra bu şərhlər yazıya köçürülüb və sonra da şeyx o yazını redaktə edərək, təmizləyərək, bəzi şeyləri çıxardaraq, lazım olan şeyləri əlavə eləyərək kitab halına salıb və çap etdirib. Ondan sonra da keçək bilavasitə beytlərə və beytlərin şərhinə. İbn Əbil Əyz Əl-Hənəfi, Allah ona rəhmət eləsin, buyurur. Əl-Həmdülilləhil qadimil bəri, thumma salatuhu aləl muxtəri. Şeyx və bunun tərcüməsini də deyək ki, deyir ki, qədim və yaradan olan Allaha həmd olsun, sonra isə seçilmişə, muxtara, yəni Peyğəmbər s.ə.v-in onun, yəni Allahın salavatı olsun. Və Şeyx Abdurrazaq deyir ki, Bədəə rəhməhullah hədə nazmə bi həmdillahi əzə və cəl və sənəyə aleyhi subhanəhu və tealə bimə huvə əhlühü. Deyir ki, müəllif rəhməhullah bu şeirə Allah həmd etməklə başlayır və ona səna etməklə. Və salati alə rəsulihil mustafə və nəbiyyil mücdəbə Muhammedin salavatullahi və sələmi və bərəkətuhu aleyh. Sonra da Peyğəmbərə Allah Taala'nın seçdiyi elçiyə, peyğəmbərə Muhammədə sallallahu əleyhi və səlləm salavat deməklə başlayır. Elhamdülillah bu nə deməkdir? Elhamd huwa sənau aləllahi subhanahu və təala ma hubbihi və ta'zimihi subhanahu və təala. Hamd nə deməkdir qardaşlar? Allaha onu sevməklə və ona təzim etməklə, yəni onu əzəmətləndirməklə bərabər olan sənadır. Yəni, həmd səna etmək deməkdir. Həmd etmək səna etmək deməkdir. Lakin səna etmək, tərifləmək nə ilə bərabər olmalıdır? Onu sevməklə və onu əzəmətləndirməklə. Və hu əzə və cəllə yuhmədu alə mə ləhu minəl əsmə'il hüsnə və sifətil hülyə və yuhmədu təbarəkə və tealə alə ni'əmihi ləti lə tuəddu və lə tuhsa. Allaha həmd etmək nəyə görə olur? Həm nəyə görə edirsən? İki şeyə görə. Birincisi, Allah Taalanın ən gözəl adlara və ən uca sifətlərə malik olduğuna görə, yəni bu ad və sifətlərə görəsən ona həmd edirsən. İkincisi də Allah Taalanın saysız hesabsız olan nemətlərinə görə. Bu iki şeyə görə Allah Taalaya həmd edilir. Lillahi Allah ismun min əsməihi təbarəkə və təalə. Allah onun, yəni Allahın adlarından biridir. İleyhi tarcu'u cəmi'ul əsməi və ileyhi tudaf. Bütün adlar ona qayıdır, Allah adına qayıdır və Allah adına əlavə olunur. Bunun da mənası nədir? Məsələn, biz deyirik ki, Əl-Vəhəb Allahın adlarındandır. Görürsünüz, Allah adına qaytardıq onu. Ər-Rəzzaq Allahın adlarındandır. Aydındır. Ona görə deyir ki, bütün adlar bu ada, Allah adına əlavə edilir
ona qayıdır. Və mənahu zul-uluhiyyəti vəl-ubudiyyəti alə xalqihi əcməin. Allah adının mənası bütün məxluqatın üzərində uluhiyyət, ubudiyyət sahibi deməkdir. Yəni, bütün məxluqların ona ibadət etməli olduqlarını bildirir. Yəni, Allah Taala tək ibadətə haqqı olandır. Bunun mənası, Allah adının mənası budur. Fəhüvə yədullu aləl uluhiyyəti illəti hiyə əvsafu l-kəməli lilləhi əzzə və cəl əlləti istəhəqqə bihə ən yu'ləh və ən yu'bəd və ən yuxdə aləhu və yüzəl və yədullu aləl ubudiyyəti illəti hiyə vasfu l-əbdi illəti yəqtədihə imanuhu bi rabbihi subhanə və tealə. Yəni bu uluhiyyə, yəni bu Allah adı nəyə dəlalət edir? Hansı sifətlərə dəlalət edir? Hansı vəsflərə? Allahın kamillik sifətlərinə dəlalət edir. Hansı ki bu kamillik sifətlərinə görə Allah Taala'nın haqqı var ki ona ibadət olunsun. O ilah seçilsin. Tək ilah, tək ibadət olunan, haqq ibadət olunan məhz Allahdır. Və onun haqqı var ki, tək onun haqqı var ki ona tabə olunsun. Onun qabağında qullar zəlil olsun. Və həmçinin də nəyə dəlalət edir? Qulların Allahı özlərinə ilah seçmələri, onlara ibadət etməsinə dəlalət edir. Daha doğrusu, ona ibadət etmələrinə dəlalət edir. Aydındır, yəni qulların imanı, Rəbbə iman etmələri onlara vacib edir ki, ona ibadət eləsinlər. Yəni, uluhiyyə bu deməkdir. Qısa olaraq, ibadətə haqqı olan bütün məxluqların ibadət etdiyi. Əl-qadim. İndi qadim nədir? Çünki beytdə nədir? Deyir, Əl-həmdülilləhil-qadimil-bəri. Əl-həmdü sözünü bir şərh elədi, lilləhi sözünü bir şərh elədi. İndi keçir Əl-qadim sözünə. Ey əl-əvvəlu ləzi leysi qabləhu şey. Əl-qadimin mənası əl-əvvəldir. Yəni, ondan əvvəl heç bir şey yoxdur. Yox idi. Və itlaquhu aləllahi hünə innəmə huvə min bəbil ixbar. Burada Allah Taala barəsində əl-qadim deyilməsi, qədim deyilməsi. Yalnız xəbər mənasındadır. Xəbər verilir ki, Allah Taala qədimdir, yəni ondan əvvəl heç bir şey olmuyor. Və lə yəsəhü adduhu fi cümləti əsmə illəhil hüsnə. Və bu sözün, əl-qadim sözünün Allah Taalanın ən gözəl adları sırasına daxil olunması, daxil edilməsi düzgün deyil. Kəmə beyyənə zəlikən nazimun rəhməhullah fi şərhihi li'aqidəti t-tahavi. Necə ki, müəllif özü öz kitabında Tahaviyyənin şərhi kitabında bunu qeyd edib ki, حيث قال وأما إدخال القديم في أسماء الله تعالى فهو مشهور عند أكثر أهل الكلام وقد أنكر ذلك كثير من السلف والخلف منهم ابن حزم ومؤلف deyir ki qədim sözünün qədim adının Allahın adları sırasına daxil olunması bu kəlam əhlində yəni mütəkəllimlərin çoxunda məşhur bir şeydir. Yəni, mütəkəllimlərin çoxu Allahın adlarını sayanda Allah, Ar-Razaq, Əl-Vəhəb, Əl-Qadir, Əl-Qadir və s. Adları sayanda neynirlər? Əl-Qadimi də sayırlar. Ancaq deyir ki, bunu bir çox sələf və xələflər, yəni ümmətin sələfindən olan alimlər və onlardan sonra gələn alimlər bunu inkar ediblər. Onlardan da biri İbn Həzmdir. Bunu inkar edib. Əl-Qadimin Allahın adları olmasını, Allahın adlarından olmasını inkar edib. Və la rayba annahu idha kana musta'malan fi nafsi at-taqaddumi fa inna ma taqaddama ala al-hawadith kulliha fa huwa haqq bit-taqaddum min ghayri. Deyir ki, və şək yoxdur ki, əgər bu taqaddum, yəni əvvəldə gəlmək, yəni birincilikdə işlənilirsə, onda deyir, bəli, Allah Taala yəni hər şeydən əvvəl olub. Yəni hər şeydən əvvəl var idi. Yəni sonradan yaranmayıb.
Aydındır. Bütün məxluqlar, hər bir şey ondan sonra yaranıb. Ondan əvvəl heç nə olmayıb. Lakin əsmaullah Teala hiyəl əsmaul husna allati tadullu ala qususi ma yumdahu bih. Lakin deyir Allahın adları onun tərifləncək xüsusiyyətlərinə dəlalət edən adlardır. Yəni Allah Taalaya məxsusdur. Bütün adlara fikir versəz, Allahın adlarına fikir versəz, hamısı ən gözəl adlardır. Allaha məxsus adlardır və o adlarla da Allah Taala təriflənməyə layiqdir. Wat-taqaddumu fil-lughati mutlaqun la yaxtassu bit-taqaddumi alal-havadis kullah. Lakin qədim söz isə ərəb dilində düzdür, birincilik, yəni qədimlik, əvvəllik bildirir. Lakin ümumi mənadadır. Bütün məxluqlardan əvvəl, bütün məxluqlardan qədim olma mənasını daşımır. Ümumən qədim. Necə ki, bizdə Azərbaycan dilində deyəndə qədim, biz nə başa düşürük? Qədim alimlər, qədim əşya. 100 il qabaqda ola bilər biz qədim deyək. 500 il qabaqkinə də qədim deyə bilərik. Aydındır. Məyər qədim deyiləndə hər şeydən əvvəl olan, yəni hər şeydən əvvəl mövcud olan, yəni yaranmış olmayan, məxluq olmayan hər bir şey ondan sonra yaranıb. Məyər bu məna nəzərə tuturuq? Yox. Bəli, bu məna, əgər bu mənanı qəsd etsən, bəli, xəbər babından Allah Taalaya deyə bilərsən ki, qədimdir. Yəni ən qədimdir. Yəni ondan əvvəl heç nə yox idi. Ancaq ki sırf qədim deyəndə bu məna başa düşülmür. Nə ərəb dilində, hətta bizim Azərbaycan dilində də bu başa düşülmür. Sonra deyir ki, "Fələ yakunu minəl əsməil husnə." Və deyir ki, bu səbəbə görə qədim sözü, qədim vəsfi, qədim adı Allah Taalanın adlarından sayılmır. Və bundan da əlavə, özümüzdən bunu əlavə eləyə bilərik ki, qardaşlar, biz bilirik ki, Allah Taalanın adları hardan öyrənilir? Allah Taalanı biz oturub fikirləşib, özümüzdən ad fikirləşib, layiq görüb Allah Taalaya ad verə bilmərik. Allah Taala öz adlarını, bəzi adlarını özü bizə öz kitabında və ya öz elçisinin sallallahu əleyhi və səlləm dili ilə onun səhih sünnəsində bildirib. Ona görə də hər bir ad Allahın adıdsa, yəni biz nə vaxt deyə bilərik ki, filan ad Allahın adıdır? Yalnız əgər Quranda və ya səhih sünnədə gəlibsə. Yox, gəlməyibsə o halda biz deyə bilmərik ki, filan söz Allahın adlarındandır. Və sonra da davam edir İbn Əbiləyiz, deyir ki, وَجَاءَ الشَّرْعُ بِسْمِهِ الْأَوَّلِ وَهُوَ أَحْسَنُ مِنَ الْقَدِيمِ Və deyir ki, şəriət isə Quran və sünnədə qədim gəlməyib, əl-əvvəl adı gəlib. Və o da deyir, qədimdən, əl-qədimdən daha yaxşıdır. Fikir verin. لِأَنَّهُ يُشْعِرُ بِأَنَّ مَا بَعْدَهُ آيُلٌ إِلَيْهِ Çünki əl-əvvəl deyiləndə, ən birinci deyiləndə. Onu hiss elətdirir ki, bu söz onu bildirir ki, ondan sonra gələn hər bir şey ona qayıdır. وَتَابِعُنْ لَهُ بِخِلَافِ الْقَدِيمِ Və onu bildirir ki, ondan sonra gələn hər bir şey ona tabi edir. بِخِلَافِ الْقَدِيمِ Yəni, amma qədim sözü belə deyil. Qədimdə bu məna yoxdur. وَاللَّهُ تَعَالَ لَهُ الْأَسْمَاءُ الْحُسْنَى لَلْحَسَنَى İntihə. Və deyir ki, Allahın adları ən gözəldir. Təkcə gözəl deyil. Aydındır. Bu, mühüm bir nöqtədir. Yəni, biz bəzən görsən ki, dilimiz öyrəşib və ya bəzi tərcümə edənlər Əl-Əsməl Hüsnə deyəndə Allahın gözəl adları deyirlər. Lakin burada səhv var, burada xata var. Allahın ən gözəl olan adları demək lazımdır. Yəni, bu adlar təkcə gözəl deyil. Hətta qadimə də sən gözəl deyə bilərsən. Başqa o qədər gözəl sözlər var ki, Allahın adları sırf ən gözəl adlardır. Aydındır. Əl-Hüsnə deyiləndə, ərəbcə qramatik cəhətdən də qısa olaraq deyim, Əl-Hüsnə
Əl-əhsənin qadın cinsidir. Yəni, ən gözəl deməkdir. Həsənin qadın cinsi deyil. Aydındır. Əl-ismul-həsən, gözəl ad. Bunun cəmi olardı Əl-əsmə-ul-həsənə, gözəl adlar. Aydındır. Ancaq, axı, belə gəlmir, Əl-əsmə-ul-həsənə deyilmir, axı, Quran-ı Kərimdə. Fələhul-əsmə-ul-hüsnə, Əl-həsənə demədi, Əl-hüsnə, ən gözəl adlar. Əl-hüsnə, yəni Əl-əhsən, ən gözəl. Aydındır. Ondan sonra keçir, Şeyx Abdurrazaq davam edir şərhinə və deyir ki, وَلَوْ قَالَ رَحِمَهُ اللَّهُ الْقَدِيرُ الْبَارِ لَكَانَ أَوْلَى. Deyir ki, şeirdə deyir ki, Əl-qadim, Əl-bəri, düzdür, qədim və yaradan. Deyir, bunun əvəzinə Əl-qadiru l-bəri desəydi, yəni qüdrətli, təqdir edən, qədər edən yaradan, ləkənə əvlə, bu daha yaxşı olardı. Ləənəl qadira min əsmə illəhi cəllə və ələ. Çünki, birincisi, Əl-qadir Allahın adlarından biridir. Əl-qadim Allahın adı deyil, amma Əl-qadir Allahın adıdır. Birinci buna görə daha yaxşı olardı. Yəni, Əl-qadimin yerinə Əl-qadir desəydi, yaxşı olar, daha yaxşı olar. Niyə? Birincisi ona görə ki, bu Allahın adıdır. Və qəd təkərrara vuruduhu fil Qur'ani kəsira. Və Quranda bu ad, Əl-Qadir adı bir çox yerdə gəlib. Və huvəl münasibu zikruhu məəsmil bəri. Və həmçinində ikinci nədir? İkinci səbəbdə onun daha yaxşı olması, orada zikr olması nədir? Çünki Əl-Bəri adı ilə münasibdir. Əl-Bəri adına yaxındır Əl-Qadir adı. Ona görə də Əl-Qadir Əl-Bəri desəydi, daha münasib olardı. Və bu necə münasibdir? İndi fikir verin. Niyə yaxındır bu iki ad? Və huvə dəllun alə thubutil qudrati sıfətən lilləhi əzzə və cəllə. Fə huvə cəllə və alə alə kulli şeyin qadir. La yu'cizuhu şeyun fil ardı və la fil səmə. Çünki Əl-Qadir adı Allahın qüdrət sıfətinə dəlalət eləyir. Allah Taala hər şeyə qadirdir. Heç bir şey, nə göydə, nə yerdə, heç bir şey onu aciz etmir. Yəni, elə bir şey yoxdur ki, onun üzərindən qadir olmasın Allah Taala. Mütləq qüdrət sahibidir. Və fikir verin. Və izə aradə subhanəhu xalqa şeyin, qaddarahu bi ilmihi və hikmətih. Və deyir, Allah Taala bir şeyi yaratmaq istəsə, onu öz elmi və hikməti ilə təqdir edir. Təqdir etmək, yəni ölçmək, ölçüb biçmək belə deyək. Yəni, insan bir şeyi təqdir edir deyəndə, yəni onu ölçür, biçir, planlaşdırır, aydındır və sonra da, məsələn, istehsal edir. Və Allah Taalaya ən uca vəsf aiddir. Biz onu məxluqlarına oxşatmırıq, sadəcə mənanı yaxınlaşdırmaq üçün bunu qeyd edirik ki, təqdir sözünün mənası budur. Və Allah Taalanın Əl-Qadir adı da bu iki məna ona daxildir. Birincisi, mütləq qüdrət sahibidir. İkincisi də yaratmazdan əvvəl, yəni ölçüb biçir. Və qədər də məhz bundandır. Çünki bilirsiniz ki, qədər nədir? Qədərin 4 mərhələsi var keçmişsiniz. Onlardan əvvəl əzəli elmidir, sonra nədir? Yazmağıdır, sonra istəməkdir, sonra yaratmağıdır. Və ona görə də Əl-Qadir daha münasib olardı. Çünki Əl-Qadirlə yaratmaq yaxın mənadadır. Əl-Qadir həm mütləq qüdrət sahibidir, həm də yaratmazdan əvvəl təqdir edəndir. Thumma barahu. Deyir ki, çünki birinci təqdir edir, sonra yaradır. Ey əvcədəhu vəfqə mə qaddara subhanə. Yəni, bəraə nə deməkdir? Yaratmaq. Yəni, əvvəldən təqdir etdiyi kimi, qədər etdiyi kimi onun üzərində, yəni ona uyğun olaraq icad etməsidir. Əlbar budur, yaratmaq budur. Fəlbar'u huvəttənfizu və ibrazu mə qaddarahu iləl vücud. İndi baxın da, oxşarlığa baxın bu adlar arasında.
Əlbar yaratmaq nədir? Allah Taalanın yaratmazdan əvvəl təqdir etməsinin nə idi? İbraz olunması, aşkar olunması, yəni vücuda çıxması, yəni yaratması. Yəni qısa olaraq Əl-Qadir qüdrət, mütləq qüdrət sahibi və təqdir edən deməkdir və o təqdir edən də nə edir? Nəyi təqdir edir? Yaratdığı şeyi təqdir edir. Və sonra da yaradır. Yəni Əl-Bar, Əl-Bəri. Ona görə də Əl-Qadirul-Bəri. Bunlar ikisi, iki dənə bir-birinə münasib olan, bir-birinə yaxın olan adlardır. Və ikisi də Allahın Quran və ya sünnədə və ya ikisində də sabit olmuş adlarındandır. Və li'annal ansaba li zikril qadimi an yuzkara ma'hu al-baqi. Və deyir, əgər yox, Əl-Qadim sözünü saxlasaydı. Çünki biz bayaq dedik ki, Əl-Qadimi yaxşı olardı ki, yazmazdı, yazardı Əl-Qadir. Əl-Qadirul-Bəri. Yox, deyir, əgər Əl-Qadimi saxlasaydı, onda Əl-Bəri yox, Əl-Bəqi deyərdi, yəni qalan, qalıcı. Əl-Qadim hər şeydən əvvəl var idi, yəni bütün yaradılmışlardan əvvəl. Əl-Bəqi də nədir? Yəni, ondan sonra bir şey olmayan. Yəni, yaxşı olardı ki, deyir, bunların ikisini gətirərdi. وَلَعَلَّ مَا وَقَعَ هُنَا مِنْ تَصْفِيحِ النُّسَّخِ وَاللَّهُ عَلَمْ Və deyir, ola bilər ki, bu buradakı bu yazı, bu baş vermiş şey, ola bilər ki, kitabı yazıya köçürənlərin, nəsx eləyənlərin xatası olsun. Allah daha yaxşı bilir. Bəlkə də müəllif özü belə yazıb, belə qəsd eləyib. Bəlkə də onun kitabını əl yazmasını köçürənlər xata eləyiblər. Çünki o vaxt bilirsiniz ki, nöqtələr, bu işarələr olmuyub yazıda. Yalnız hərflərdən ibarət olub. Və məsələn, əgər tə hərfi, biz bilirik ki, bu gün tə hərfi yuxarıda iki dənə nöqtəsi var. Bənin aşağıda bir nöqtəsi, sənin yuxarıda üç nöqtəsi, nunun yuxarıda bir nöqtəsi. Bu nöqtələrin heç biri olmayıb. O nöqtələrin hamısını silsən, yazmasan bugünkü yazında, hamısı olacaq eyni formada. Və yalnız məna eləsən onu fərqləndirə bilərsən. Onun da üstünə əlavə elə ki, bəzi müəlliflərin, alimlərin vaxtlarına o qədər həris idilər ki, tez-tez yazırdılar, xəttləri yaxşı bilinmirdi. Ona görə də belə şeylər kitablarda baş verir, əl yazmalarda xatalar, bəzi köçürənlərin düzgün başa düşməməsi səbəbi ilə xatalar, belə şeylər adidir, kitablarda çox baş verir. Və sonra da keçir şeyx Əl-Bəri adının izahına. Əl-Bəri nədir? Hədə ismun min əsmə-illəh cəllə və alə, səbitun fil Qur'an-l-Kərim. Deyir ki, bu Allahın adlarından bir addır və o Qur'an-kərimdə sabitdir. Və mənəhu əl-xaliqu lil-məxluqati وَالْمُبْدِعُ لِلْكَائِنَاتِ وَالْمُوْجِدُ لَهَا بَعْدَ الْعَدَمِ Bunun mənası məxluqları yaradan, kainatı yaradan və onları heç nədən icad edən, yaradan deməkdir. Əl-Bəri budur. Hər bir şeyi heç nədən yaradan. ثُمَّ صَلَاتُهُ Ey Allah subhanə və tealə deyir ki, birinci beytdə demişdi ki, Əlhamdülillahil qadimil bəri, thumma salatuhu aləl muxtəri. Thumma salatuhu nə deməkdir? Sonra onun salavatı olsun. Kimin salavatı? Allahın. Aləl muxtəri. Muxtar nədir? Kimdir? Muhammed ibn Abdillah. Salavatullahi və salamuhu aleyh. Vəl muxtaru huvəl mujtəbəl Mustafa. Muxtar nə deməkdir? Mustafa, mujtəbə, yəni seçilmiş deməkdir. Qalə Allahu subhanə və tealə, Allahu yastafi minəl mələikəti rusulən və minən nəs. Əl-Həcc surəsi 75-ci ayədə buyurur ki, Allah mələklərdən və insanlardan elçilər, rəsullar seçir. Yastafi, yastafi, Mustafa, yəni seçmək, seçilmiş. Və yəqulu cəllə və alə, və rabbukə yaxluqu mə yəşəu və yaxtar. Əl-Qasas surəsi 68-ci ayədə, Sənin Rəbbin istədiyini yaradır və seçir, yaxtar, seçmək deməkdir. Muxtar, seçilmiş. Ona görə də burada deyir ki, Thumma salatu aləl muxtəri. Sonra Allahın salavatı olsun
seçilmişin, yəni Muhammed sallallahu aleyhi ve sellemin üzərinə. O Muhammedun aleyhi salatu ve selam xiyaratullahi min xalqihi salavatullahi ve selam aleyhi. Və deyir ki, Muhammed sallallahu aleyhi ve sellem Allah Taala'nın yaratdıqlarının ən seçilmişidir. Və salatu min Allahi alə nəbihi sallallahu aleyhi ve sellem sənəuhu aleyhi fi mələihil ələ. Fikir verin. Allahdan salavat deyəndə ki, Allahın salavatı olsun Peyğəmbərimiz üzərinə. Sallallahu aleyh deyirik. Salavatullahi aleyh. Bunun mənası nədir? Salavat nədir ki, onun üzərinə olsun? Deyir, salavat Allahın ən yüksək belə deyək, məclisdə ən yüksək məqamda Peyğəmbərə səna etməsi, onu tərifləməsi deməkdir. Yəni, mələklərinin yanında onu tərifləməsi deməkdir. Sən deyəndə ki, sallallahu alə nəbiyinə Peyğəmbərimiz üzərinə Allahın salavatı olsun, o nə deməkdir? Yəni, Allah onu mələklərinin yanında tərifləsin. Və burada aşağıda haşiyədə deyir ki, qalə əbul əliyə rəhməllah salatullahi sənəuhu aleyhi indəl mələikə və salatul mələikə əd-dua. Axrəcəhul Buxari. Əbul Əliyə deyir ki, Allahın salavatı, yəni Allahın salavatı olsun deyəndə deyirsən ki, yəni o mələklərin yanında Allah onu tərifləsin, ona səna desin. Lakin mələklərin salavatı nədir? Çünki bəzi hədislərdə də bilirsiniz, gəlir ki, kim filan şey eləyərsə, mələklər ona salavat deyər. Yəni mələklərin salavatı nədir? Hə, Allahın salavatı mələklərin yanında onu o qulu tərifləməsidir. Bəs mələklərin salavatı nədir? Mələklərin salavatı da duadır. Və bunu da Əbul Əliyənin bu sözünü Buxari rəvayət eləyib. Ondan sonra keçir ikinci beytə və deyir ki, İbn Əbil İs, və bə'du hə kəsirətəl rəsuli manzumətən mucəzətəl fusuli. Deyir, budur, götür. Peyğəmbərin, rəsulun sirası şeir halına, nəzm halına salınmış və fəsilləri müxtəsər. Və bə'du, yəni Şeyx Abdurazak şərh eləyir ki, ey bə'də həzəl həmdi və sənəyi və salatə alə rəsulilləhi s.ə.v. Buradakı bə'du sözü, sonra sözü nə deməkdir? Yəni, Allaha həmd və səna etdiyidən və Peyğəmbərə salavat dediyidən sonra həkə, ey xud, həkə yəni götür. Yəni, budur. Siratər rəsuli. Siratür rəsul nə deməkdir? Və siratü lügətən əttariqatü həsənətən kənət əv seyyətən. Deyir ki, sira lügətdə, ərəb dilində mənası yol deməkdir. İstəyir yaxşı olsun, istəyir pis olsun. Yaxşı yola da, pis yola da. Yəni, yol hansı mənada? Yəni, üslub, yəni ardıca gedilən yol. Aydındır. Ona görə də biz deyəndə buna həyat deyirik, onun halı, onun yolu, sira. Yəni, lüğəvi mənası budur. Yol, istəyir yaxşı olsun, istəyir pis olsun. Fəsiratu ət-tariqa. Sira yoldur. Ləkin, idə udifəti siratu lir-rasuli aleyhi s-salatu vəsələm, fəhiyə əzkə siratin aləl-itlaq. Lə kənə və lə yəkunu misluhə. Lakin sira Peyğəmbər sallallahu aleyhi ve sellemə əlavə olunduqda deyəndə ki, Peyğəmbərin sirası onda bu nə nəzərdə tutulur? Ən təmiz sira, ən təmiz yol. Heç vaxt bu yol kimi nə olub, nə də olmayacaq. Bəli, lüğətdə həm yaxşı yola, həm pis yola deyilir. Lakin Peyğəmbər sallallahu aleyhi ve sellemə aid olunanda pis yol demək olmaz, mümkün deyil. Ən yaxşı yoldur. وَالْمُرَادُ بِالسِّيرَةِ النَّبَوِيَّةِ فِي الْإِصْطِلَحِ İndi isə termin olaraq, əs-siratun nəbəviyyə deyəndə, Peyğəmbərimizin sallallahu aleyhi ve sellem sirası deyiləndə nə nəzərdə tutulur? Zikru əxbərin nəbiyyi sallallahu aleyhi ve sellem munzu vülədətihi ilə qəbir rəfiqil əhlə. Peyğəmbərimizin sallallahu aleyhi ve sellem doğulmağından başlayaraq, vəfat edincəyə qədər olan xəbərləri. Aydınlı sira bu deməkdir. Yəni onun həyatı. Doğulmağından ölümünə qədər nə olubsa, nə baş veribsə, necə olubsa, hamısı bütün xəbərlərə sira deyilir. Və bu siranın həm ərəb dilindəki lüğəvi, həm də ki, burada istilahi termin olaraq mənasını yadda saxlayın. Ər-rəsul,
Ey Muhammed sallallahu aleyhi ve sellem. Khatemin nebiyyin. Burada deyəndə ki, siratul rasuli, peyğəmbərin sirası. Hansı peyğəmbərin? Yəni Muhammed sallallahu aleyhi ve sellemin. Peyğəmbərlərin ən sonuncusunun və imamul əvvəlinə vəl əxirin, əvvəlkilərin də sonrakilərin də imamı salavatullahi və sələm aleyh. Sonra deyir ki, mənzumətən minən nazmi və huvəl cəm'u və təəlif. Mənzumə nədir? Biz deyirik şeir. Nazm sözündəndir. Nəzm sözündən. Və o da mənası nədir? Cəm, yığmaq, cəm etmək və yaxınlaşdırmaq. Yuqalu nazmə şeyə ilə şeyi, ey cəmə'ahu iləyhi və əlləfəhu və zammə bağdahu ilə bağ. Bir şeyi o bir başqa bir şeyə nəzm eləmək nə deməkdir? Yəni, onu ona qatmaq, birləşdirmək, yaxınlaşdırmaq, bunu ona calamaq. Və şeirdə, bilirsiniz də, sözləri sözlərə calamaq, müəyyən vəzində, müəyyən qafiyyədə sözləri sözlərə calamaq deməkdir. وَالْمُرَادُ بِالنَّظْمِ الْكَلَامُ الْمَوْزُونُ الْمُقَفَّى Və nəzm deyiləndə də nə nəzərdə tutulur? Müəyyən vəzində, müəyyən formada olan və müəyyən qafiyyəyə uyğun olan kəlam, söz. وَمِنْ فَوَائِدِ النَّظْمِ الْمُسَعَدَةُ عَلَى ضَبْطِ الْعِلْمِ وَحِفْظِ Nəzmin, yəni şeirin faydalarından odur ki, yəni niyə görə alimlər adi sözü qoyub, çalışırlar ki, bir çox alimlərin şeir formasında olan əsərləri, kitabları var. Niyə görə? Bunun faydası nədir ki? Deyir ki, bu elmi dabt eləməyə, elmi öyrənməyə və onu yadda saxlamağa kömək eləyir. Hifz eləməyə kömək eləyir. وَلِهَذَا اَعْتَنَا أَهْلُ الْعِلْمِ بِنَظْمِ فُنُونِ الشَّرِيعَةِ فِي مَنْظُومَاتٍ سَلِسَةٍ وَأَبِيَاتٍ جَمِيلَةٍ تُعِينُ طَالِبَ الْعِلْمِ عَلَى حِفْظِهَا وَضَبْطِهَا Ona görə də elm əhli müxtəlif şəri fənləri yazanda çalışıblar, ehtimam göstəriblər ki, gözəl mənzumələrdə, şeirlərdə yazsınlar, gözəl beytlər qursunlar. Çünki bu nəyir? Elm tələbəsinə bunları yadda saxlamaqda kömək eləyir. Yəni, məncə aydındır. Yəni, bir var ki, uzun-uzadı cümlələr qurub kitab yazasan, onu heç kim əzbərləməyəcək. Və əzbərləməsi çox çətindir, yadda qalması çox çətindir. Bir də var ki, şeir formasına salır, şeir forması eyni qafiyə, eyni vəzin, yəni həm oxunması, həm yadda saxlanması, hifz olması nədir? Asandır. Və bunları hifz eləməklə də sən görünə boyda şəri elmləri hifz eləyirsən. Mucizətə minəl icaz. Beytdə nə deyir? Deyir, mənzumətən mucizətəl fusuli. Mənzumə bildiyi nədir? Yaxşı, mucizətəl fusuli nədir? Mucizə minəl icaz, icaz sözündəndir. Və huvəl ixtisar, yəni ixtisar deməkdir, müxtəsər. Fə huvə ra'a fi hədil mənzumətil ixtisara qayral muxil. Deyir ki, və müəllif bu şeirdə, bu mənzumədə xələl gətirməyən ixtisardan istifadə edib. Bəl innəhə mə ixtisarihə və qillət əbiyyətihə fə əbiyyətuhə miyə həvət ümməhəti məvduəti sirəti bi ixtisar. Deyir ki, və bu mənzumə, bu şeir baxmayaraq ki, müxtəsərdir, çünki cəmi 100 beytdən ibarətdir. 100 beyt ərəb dilində mənzumələrdə, şeirlərdə kiçik həcm sayılır, böyük həcm sayılmır. Və deyir ki, bununla bərabər siranın ana mövzularının bir çoxunu ixtisarla da olsa özündə əhatə etmişdir. Və mələm yuzkar minə dəllə aleyhi mə zükir və hansı hadisələr, hansı mövzular zikir olunmayıbsa belə, digər zikir olunan mövzular onlara dəlalət edir. Sonra da bu beytdəki sonuncu söz, əl-fusul sözü, fəsillər, Muşiran bihədə ilə ənəhu rattəbə məvduəti sirəti tərtibən bihəsəbi əhdəfi sirə. Burada fusul deyəndə, fəsillər deyəndə, İbn Əbil Əyiz rahiməhullah ona işarə edir ki, yəni mən bu şeirdə siranın mövzularını tərtib ilə, hadisələrin tərtibi ilə sirada necə baş veribsə elə gətirmişəm. Faslən yətluhu fasl. Yəni fəsil bir-birinin ardıca gələn fəsillər. Aydındır, tərtibə işarə edir. Dunə ən yanussa
alə kəliməti faslin fi əsnə innazm. Fəsilləri gətirir. Əvvəldə deyir ki, fəsillərdən ibarətdir. Lakin, hər beytlərin əvvəlində filan fəsil deyə zikr eləmir. Aydındır. Yəni, beytləri, şeiri tam olaraq ardı-ardıca gətirir və mövzuları baxanda görürsən ki, fəsil-fəsil gətirir. Məsələn, Peyğəmbər s.ə.v doğulması, ondan sonra süd yeməsi, ondan sonra, məsələn, filan yaşa çatması, filan hadisə doğulmağından ta vəfat edincə qədər. Bunlar hamısı fəsillərdir. Lakin demir ki, Peyğəmbər s.ə.v-in doğulması fəsli. Yəni, bunları demir. Aydındır. Sonra da deyir ki, Ləkinnəhə min həythu tərtibi cəət fusulə mütətəbə. Lakin tərtib baxımından fəsil-fəsildir. Bir-birinin ardıca gələn fəsillərdən ibarətdir. Mürattəbətən tərtibən həsənən tayyibən fi ardı sirəti rəsulil kərim salavatullahi və sələmu aleyh. Və bu tərtib də çox gözəldir. Allah Rasulunun sirasının ərzində, bunu şərhində başa salmağında nədir? Çox gözəl bir tərtibi qəsd etmişdir. Çox gözəl bir tərtiblə siranı yazmışdır. Və bununla da birinci dərsimiz bitir. Vallahu ələm və sallallahu və səlləm alə nəbiyyinə Muhammed.